Baxın, rizobium bakteriyalarıdır. Təzə əkilmiş. Belə göstərdim. Təzə əkilmiş. Deməli, yoncadadır bu gördüyünüz bakteriyalar. Azot. Gördüyünüz həmin bunlar azot fiksiya edir. Yəni baxın, bu həqiqətən də paxlallar fəsiləsində olan möhtəşəm bir xüsusiyyətdir. Gördüyünüz kimi baxın. Bu dövrdə onsuz da bunlar azot ehtiyacların istifadə edirlər. Baxın, görürsüz, morarmalar var. Nə çatışmazlığıdır bu? Fosfor. Çalışın yarpaqdan fosfor verin. Və mütləq bu cür təzə əkmisinizsə suvarma edin. Baxın, bu cür qupqurudursa sahəniz, mütləq suvarma edin və yarpaqdan fosforu tətbiq edin. Baxın, bu nodullar da deyirlər. Baxın, görürsünüzmü? Möhtəşəmdir. Möhtəşəm. İstədim sizlərə də bunu göstərəm. Çox sağ olun.